Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bildiyimiz kimi, bugün məzunlar buraxılış imtihanına daxil oldular. Əldə etdiyim suallardan sizlərə təqdim edirəm, uşaqların yadında qaldığına görə. Aydındır mı? Funksiyası verilmişdir, F-0-ı tapın. 4 gün öncə video paylaşmışdım, hasilin və kəsrin törəməsi ehtimal olunur demişdim. Burada ehtimalım düzdür. Və A böl B kimi baxırıq. F-x bərabərdir. B kvadrat yazırıq məxrəcində. Belə. Sürətində isə A törəmə vur B. Yəni, sürətin törəməsi vur məxrəc. Yəni, 2x vur 1 minus x kvadrat. Minus. Məxrəcin törəməsi vur sürət. Yəni, 1 minus x kvadratının törəməsi mənfi 2x edər. Belə uşaqlar. Qaydanı yazmışam burada. Bərabərdir. Sadələşdirsək, alınır 2x minus 2x kub sürətində. Üstə gəl 2x kub. O isə 2x kublar islah olunur. Məxrəcini yox, açmıram təbii ki. Olduğu kimi yazdım. Bərabərdir. F-0 tələb olunur. Yəni, törəmədə x-in yerinə 0 yazdırıq. Bax burada. X-in yerinə 0 yazsaq, 0 böl 1 alınır və cavab 0-dər. Bu qədər hələlik.